Arzu eriyirik elə dövran gələ. Bu il hər bir işimizə səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Hər bir işimizə səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Arzu edək Allah bizə yar olsun. İsteyen həyatda populyar olsun. İsteyen həyatda populyar olsun. Qışda gərək hər bir tərəf qar olsun. Üzü yaza torpaqlara can gələ. Üzü yaza torpaqlara can gələ. Üzü yaza torpaqlara can gələ. Arzu eləyirik elə dövran gələ. Arzu eləyirik elə dövran gələ. Çox şükür ki təhlükələr soğuşdu. Millətimiz Qarabağa qovuşdu. Bunun üçün əskərlərimiz vuruşdu. Biz arzu etdiyimiz güzaran gələ. Arzu eylədiyim güzaran gələ. Arzu eləyirik elə dövran gələ. Bu il hər bir səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Yaz gələndə bülbül gülə qonsun. Rüfət kələ kötür sözləri yonsun. Şaxta baba görüm şaxtada donsun. Qar qızın da yanında mehman gələ. Qar qızın da yanında mehman gələ. Arzu eləyirik elə dövran gələ. Bu il hər bir işimizə səhman gələ. O vaxt bizi az dövlət istəyirdi. O vaxt bizi az dövlət istəyirdi. Təbii sərbətlərimizi yiyirdi. 30 il əvvəl düşmanlarımız deyirdi. Çətin özünə Azərbaycan gələ. Çətin özünə Azərbaycan gələ. Arzu eləyirik elə dövran gələ. Bu il hər bir işimizə səhman gələ. Ataş belə şey var ki qanmıram mən. Heç bunu deməyə də utanmıram mən. Doğuşan ili idi mən, inanmıram mən. Bu ildə əcdaha kərzən gələ. Bu ildə əcdaha kərzən gələ. Dənə meydan gələ. Arzu eləyirik elə meydan gələ. Arzu eləyirik elə meydan gələ. Yox, nə bilim. Rüfət bizim millətimiz ucaldı. Düşmənləri o elə dərdə saldı. Arzuları ürəklərində qaldı. Var hünəri bir daha düşman gələ. Var hünəri bir daha düşman gələ. Bu il hər bir işimizə səhman gələ. Bu il hər bir işimizə səhman gələ. Bizim qüvvəmiz düşmana yetirdi. Bizim qüvvəmiz düşmana yetirdi. 2023 bunu bitirdi. 2023 bunu bitirdi. Qara maskalılar getdi gətirdi. İstəyirdi Bakıya Paşinyan gələ. İstəyirdi Bakıya Paşinyan gələ. Arzu eləyirik elə dövran gələ. Hər bir işimizə səhman gələ. Atanalar indi necə söz deyir. Oğlum qızım bəxtəvər olsun deyir. Evdə neçə subay qızlar gözləyir. Qapısına bir ağ attı oğlan gələ. Qapısına bir ağ attı oğlan gələ. Arzu eləyirik elə dövran gələ. Şükür olsun yeni ili bir də görmüşük. Özümüzü də xoş fikirdə görmüşük. Yeni ildə qarı efirdə görmüşük. Bakıya çətin qar gələ, tufan gələ. Bakıya çətin qar gələ, tufan gələ. İstərik elə dövran gələ. Şaxta baba, elə bilsən şaxtasan. Sən məhəsin yaramırsan, saxtasan. Sən məhəsin yaramırsan, saxtasan. Bir işə bax ki, oturmuşsan yevlaqdasan. Bir işə bax, əyləşmişsən yevlaqdasan. Oturmuşsan ayaqba düşman gələ. Oturmuşsan ayaqba düşman gələ. Oturmuşsan minnətə düşman gələ. Ay onların gözlərinə qan gələ. Evə nəsə lazımdırsa ya. Tufan gələ. Evə nəsə lazımdırsa. Evə nəsə lazımdırsa qəti özünüzü yormuyun. Ay canavar, ay canavar. Bakı Abşeron mərkəzində Abşeron Ticaret mərkəzinə. Əhmədli mehman gələ. Əhmədli mehman gələ. Əhmədli mehman gələ. Bayram mübarək olsun. Bayram proqramımıza başladıq. Əhval-ruhiyyəmiz çox gözəldir. Bir daha xoş gördük hamımızı. Ataş müəllim bugünləri hamımız görüşürüz. Zərlə. Ataş müəllim buyur, zərlə. Bayram əhval-ruhiyyəsindəyik. Bəli, gözəlliyi göstərir. Rüfət qardaşım öz yerində. Bu zərlə, bayaq zərlə atanda boynuma şey yadıma düşdü.
artist için olsun dansı da Miracı. Sen de meyilliliği var Hindistan'da. Meyman kardeşim sen de bu yıl 50'liğinde sen tebrik edelim artık. Sağ ol, sağ ol. Bu yıl yani 2024. yıl Mehman'ın 50'liğini kaydedeceğiz. Çünkü bu da benim kimi 1974. Sen ben diyecektim ben kabakladım. Kabakladım beni. Sen de 50'liğinde. Bu benden 143 gün büyüktü. Birinci Mehman kaydedeceğiz. Ama kimiz de hiç bakmayın gözlerim. Narahat olmuyor. Narahat olmuyor. İkimiz de pelengi. Allah sizin can sağlığı versin. Pelengi bilinici. Bu il zat düzgün değil. Size bakan da yani bilinici. Bir pere zatı ise. Yok hadi deseydiler ejdaha ile deyicelim ki meyhana diyen olublar da. Ejdaha, meyhana olsun. Ama öyle peleği de öyle de her diyeyim ejdadan dala kalamdı. Ejdaha ile bağlı bir tamaşamız var diye. Ejdaha yoktu pelengi var. Yaşlı inekli adam. Uzun iller ona baktı. İndi bak mence o tamaşanın da mence. Artık 3. 36 yıldır. Yazıdasa ejderha, onu düzdesi her yerde eder ama onu Vakıf Səmədoğlu'nun diyorsan senaristiydi. Çok kaşan gibi. Bu ilden, bu ilden arzularımız meyhanayla da dedik bazılarını yarı zarafat yarı geçecek. Yine arzularımızı elişi sonunda diyerek bayramımız mübarek olsun. Hoş istirahat eleyin. Bakın bize de bir yaxşı haberlerimiz var. Münəccim Zirəddin deyir ki, ejderha ili hem de Dəcəl əcdaha, yəni biraz şıltaq əcdaha olacaq. Onsuz da biz əcdahanın üstünü gördüyünü görmüş adamız. Üstündə kanistinə gəzməyə lazımdır. Suzad. Ya da zontikinə. Zontiki yandıracaq. Onlar nə dəcəl əcdaha. Uşaqdır, dədir uşaq xasiyyətdir. Mən qərarı almışam. Allah əcdahanın uşağı da olsa. Əcdahadır da, uşağı da olsa. Bir kimse görmülən bekar, dəcəl. Deyir ki, çağır iş yoxdur işləməyə. Deyirəm, o ged ulduz falanla məşğul edir. Hiç nədir də, yəni otur evdə. Bir də büjdə. Qarsanız var. Bax, elə bil, sıfırdan bir də beynimi almışsın. Adam var, bir çay məşğul olur, ağa dillə olur, ağa. Dümbə düz deyil, hamı büjdən. Şirlər, əkizlər, nə bilim, qoçu, nə bilim. Dərd budur ki. Ay, zaman da onunla tanış olur, bir abırsız. Dərd budur ki, deyəcək, birinə söhbət etsin. Sən də nə deyirsən ki, oxudan, birinə də söhbətimiz niyə alınır? Yox, yox, sən əmək üçün olsun. Gün kimi söhbət ki, bircini soğuşur, sən dolsa, yox, sən əmək üçün olsun. Yox, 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 oxudan yerinə güllahdan olsun. Nə oldu? Düz gəlmir. Öləcəkdir, heçin. Biz Zirəddin kardeşimizin prognozu. Zirəddin də çörəyinə bahis olmayan. Zirəddin, sənin xətirini çox istəyirik. Hamımız. Özü də xarici, yəni qürbətdə qalsan, azərbaycanlımızsan, ancaq çalış bir başqa işdə. Bəli, Zirəddinə bizə nə demək istəyirəm? Zirəddin müəllimə, Firdin qurbanı soyu bizim əzimiz. O, bizə savadlı, o araşdırır. Səbuhi, Rəhimov var bizim. Bəli, məşğul olanlar var bu astronomiyana. Mən onlara demək istəyirəm ki, yəni biz elə bilirdik ki, ən asad meyxanacı məkdi, sən demə bizdə də asad iş var. İnan səmiyyətmə, yəni bu qardaşın, yəni qutardın meyxanan budur da. Sən mə görürəm. Meyxanan 60'dan kimi, 60'dan sonra deyil budur. Qutaran kimi paltarı da tiktirmiş, hə? Üstündə ulduzlar da. Göy elimlər. 200 deyil oğlu, 200. Göy elimlər. Sən balıqlar da. Göy elimlərlə məşğul. Yaxşı musiqilər də fikirlər. Mənə də fararsan, minəcimin yanı şəhərcildi olur. Mənə də fararsan elə. Bir az ağıllı danışsaq, yəni hər ilin özünün öz şıltaqlığı olur, sərtliyi olur. Romantik danışmaq. Romantik. Yəni bu zəlzələ olacaqsa məsələsin. Allah qorusun da. Dolça bucu. Bunun üçün əcdan deyilərsin. Doğuşan deyilərsin. Doğuşanın özü zəlzələdə qorxa şeydir. Valla. Əcdan özü qatıb izləndir. Adları bəlkə səhv qoyublar. Patalıqı iki balda əcdan yox. İndi təzə şey çıxıb. Əcdan çıxıb. İndi təzə şey çıxıb axı. Sən demə 12 bürcü, 13 bürcü var imiş. Bir də çıxdı. İlan bürcü. Ha, doğrudan düzdür. Bir dənə ilan çıxdı. Neçə ilə yaşayanlar nə oldu? Bəlkə də biz elə o izləmişik. Mən oxatan idim, oldum ilan bürcü. Doğrudan deyirsən, hə? Vurub eləyəsən bizi deyək. Əhvalımız yaxşıdır deyə tamaşaçılar da çalışır, ötürək onu. Bu il, deməli, sonunda əlbəttə ki, çox restoranlarda, Bakıda da, Azərbaycanda da biz özümüz də
iştirak elədik bir neçəsində. Mən Laçına getdim, gəldim sırağa gün yeriniz mənim. Maşallah. Bəli, bayram tədbirinə. Bayram tədbirinə. Oyun olsun, biz də gedək Laçına gələk. İnşallah sabah da bir gözəl atəşfəşanlıq olacaq. Bayram konsertlərində də tanınmış müğənnilər iştirak edəcəklər. Deməli, burada bir xəbər var ki, Türkan'dan, yok Türkan'dan başlayayım. Tarkan'dan sonra. Evet, Türkan. Öyle sevindi. Sen de Türkan yaz, öyle bir defa tervizdi yani. Öyle bir Türkan yaz. Tarkan'dan sonra en çok kazanan bir Türkiye'li müğənni Mahsun Kırmızıgül olacak. Mahsun Kırmızıgül demeli iştirakına göre demeli bizim pulundan götürende Azayen'den 700 bine yakın qanarar alacak. Kipirde iştirak edecek. Heç ne. Bir tane rayonat olur. Heç sen onu verdiler gelmez. Haa değil mi? Ama Tarkan milyon yarıma kadar qanarar olacak bu konsertlerde. Yani bir yerde, iki yerde deyip bilmirəm. Ama herhalde yeni il gecesinde cemaat bu ilden oyla milyon yarım götürüp gelir. Biz hele... Ben de milyon yarım. Biz 200 maha eşliyik. Ben de milyon yarım kreditle. Getirəm gelirəm. Tamamlayıram. Ben 200 maha eşliyicam. Şimdi şu kazanım. Bak bir şey sual verin. Öfetmem sana. Bir tane cazı versen sual verin. Tutalım. Sen bir toy danışılır, qanarar deyirlər sənə də. Məsələn, sən də deyirsən, falan qanarar, razılaşırsınız. Sonra o xəbər kimdən çıxır, o pulu verən tərəfdən çıxır, alan tərəfdən ki, falan kəs, falan yerə, falan qiymətə gəldi. Bəzən özləri də göy yaxşılıq eləmək istəyirlər. Yəni, öz örmətini bildirmək istəyir ki, deyir, falan kəsim, mən falan qiymətə getirdim. Bəzən çoxu az deyir, azı çox deyir. Yəni, öz örmətini qaldırmaq üçün. Bəzən evyesinə deyirsən ki, qardaş, mən sənə görə 300-ə gəldim, 500 deyərsən də, ya 10 manata dedim, 5 manat demədə qurban, yine 15 manat deyərdim. O da oturur belə, aslında herhalde 25 edir o. 15'i 25 edir koyur o. Ama bazen rəqamlar şişirdilir. Ama çok şişirdilir. Mahsun Kırmızıgül inanmıram ki 500 minə gedir diye 700 minə gedmiş. Öyle adam. Öyle bir mesele var ki Mahsun Kırmızıgül sahneden ayrılmıştı. Bir ildi qayıdıb təzən sahneye. O da bak. Olabilir. Ona göre daha da indi belənsin. Gündem. Mən dedim. Ama mən elə sevindim bunu oxuyanda. Elə bildim deyir ki Türkan'dan sonra. Türkan bacımızı salamlayacağım burada. Bacı, nedersen bacı. Türkan'a neçə dəfə yazıram, mənə yaz. Bir şey var, ona bir şey var. Onu... Xətti pisliyə ona göre. Türkan buradan sen neyse. Xətti pisliyə. Belki oxuya bilmir. Belki adını... Oxuya bilmir, ne bu kadar? Oxuya bilmir. Belki adını kıza da yazın. Kızdan da oğlan adı yazın. Böyle oxuyan olsa da oxuya bilmir. Deməli, pulla bağlı bir dənə xəbər var, Rüfət. Ölürsən də pulla bağlı. Yox, mən əvvəl Allah'ın da bu dəqiqə hamının ürəyindən, məsələn, arzulayıq bir-birinə can sağlığı da, boş şey də olar, cəmatı pul arzulamaq lazım. İnan. Hamıla çoxlu pul arzu edir. Yaxşı, bu da ah çəkir. Valla, can sağlığı, boş şey də olar. Ölən dilənçinin milyonçu olduğu ortaya çıxıb. İraqın paytaxtı Bağdatda xəstəxanaya yerləşdirilən bir yaşlı dilənçinin öləndən sonra milyonçu olduğu ortaya çıkıyor. Ondan sonra ben dilençiye 10 köpüğü verdim. Dilençinin ölümünden sonra onun iki kardeşi bacısının vesikasını almak için getirdikleri evde milyonlarla Irak dinarı ve torbalarla kızıl tapılar. Yani koydu ki. Kime koydun ki? Kardeşler bacılarına məxsus olan pul ve kızılları maşına yükleyen zaman komşular tarafından görülüb, meseleye bağlı polis çağırılıb. Polisin evde aktarışı zamanı kızılla birlikte təxminən 400 bin dolar tapılıb. Ölən kadının kardeşleri saxlanılıb. Bacın özün, ay kardeş, bacın özün. Niye saklandım ki bu? Bu adam dilenip pul kazandı. Yok, eve göre oğru kimi giriblər. Oğru kimi giriblər, öyle bilirlər ki oğrudur. Öyle çağırıblar. Oğrusu. Dura qayıdım ki, atıqdan ona dam bilir. Var ya, bizde de. Yok, bizde de kardeş öyle değil. Nesil demişim bana. Uşağın üstüne gitsin dilenecek. Öyle böyle. Niye dilenecek, olamıyor. Yok, bir tanesi müsahibede dememişti ki, günü 300 pul kazanırım, biz bize o pulu kazanmıyoruz. Sungaç'ta da bir nefer vardı, kadın. Onu vermeğe yandı, eşsiyerinin dövründe, o da yaxşı pul kazanırmış deyirlər. Onu daha o şeyden çekindirmek mümkündür ki, o ölgeçti artık ona, vəssalam. Bu peşesidir, bu sabahları evinde 10 tane evi de olsa, şirket de olsa dilenecek. Bu şey, bu belə bir şey olur. Navastrokan heyetinde. Öz villasının kavanda oturacak böyle, papağa kavanda. Bilmiyorum, villanın kavanda papağa koyup oturacak ki. Mənim pulları bir almış. Çar, çar. Arkadaş, mən bir mesaj verim. Kavanda dilenir. Beyin gelin kavanı kesin. Öz çatlıq evini, beyin kavanı kesin. Öz çatlıq evini. Gelin maşın kavanı kesin.
Yağcı deyemez. Pul yazan soyadı. Diye yığıp uşandığı evi alır. Uşandığı evinde beyin kafanın kesin. Yok. Ben de ben. O benim işim. Burada kolay. Burada kolay. Buladan yoktu. Ben 5-10 maviyeden. Buladan yoktu. Onun yanında yazım Nezir Kutsu. Ha, bu bağışlıyor. Bir de böyle balansa koymuş böyle. Girir içeri. Beyin atasına diye ki, gömrük kazanı açtığı yerine bakacağım ya. Dur düz 1000 dolar pul kalıp batısına kardeşini. Özür dilenti kim ölüm. Hiç olmasa normal adamcım öleceğim. Allah'a kurban olun. Diller de ki gördüm bir. Vallahi ben buna bir mal gördün alıyor kardeş. Bizim de bəhl dostumuz var, tanıyırsan rastlığı. Onun bir atası var idi. Neçə illərdə həbsxanada yatmışdı. Yaşlı kişiydi, çıkmışdı var. Deyir ki, diller anca özün fikirləşir. Allah əli belə yaradıbsa, belə olmalı. Belə yaratsaydı, belə yaradı. Deyir, belə isə belə olmalıdır. Deməli, yazıb xəbər və belətdə dünyanın ən varlı iti. İti? İti. İt olum, itin olum. İtin olum, dünyanın varlı. Yoxsa iti deyilsən, yesin olum. Toplan olum. Gör, indi bu it varlıdırsa, bu yesi gönlədi de, indi sahibi gönlədi. Toplan. Bu it Miami'de öz adına mülkdə yaşayır. İtin öz mülkü var, acı. Məhşir Madonna'nın villası ilə yanaşır. Bəli. Təsəvvüfə gətirsən, Madonna evə gələndə, it onu belə baxır pəncərədə, ya balkonda. Olan mələləndi deyəndə ki, itin balası deyə alın yanında. Mərfətin aşağı. Mərfətin olsun. Oxsaqqalı iş olsun. Oxsaqqalı. Ha, sonra deməli bu itin parodası belə deyə bilərik. İtin günündə yəni. Alman çoban itidir, biz belə deyək də, Avçarka. Bu dörd ayaqlının sərvəti isə nə az, nə çox? 375 milyon dollar. Oy ya. Şatırlara xərcləsən. İç subaydı. Nə bilirsən, bəlkə elçidir. Doğrudan bəlkə dişidir. Valla ne bileyim ona. İtimizi alın onu. Alman itimize. Tesirmen getirirsen sen de Alman itimize. Bir de Alman itimize getirirsen yanına almaz sizden gelmez. Tesirmen getirirsen bunun iti yoktu. Bunun iti yoktu. Gel bir de gol iti getirip ki biz itimizi evlendirip etsin. Su içim görüp beğenip yalan he. Hiç görmüyorum. Her gün uluyur mu baş beynime parır. Sen de çubuş da ördü. Tesirmen getirirsen çubuşu. Alırsan iti şoktan duyar lazım. Sen hürmet eder yiyesine göre. Bunun yiyesi yoktu. Bunun yiyesi yoktu. Bunun yiyesi yoktu. Bunun yiyesi yoktu. Bunun yiyesine göre eti hürmet edin. Belki de yiyesinin 375 milyar pulu var. Bunda milyondur, bunda onda milyar dolar. Təsəvvüfə gətirirsən. Buna necə deyəsən, bacarsan. Təsəvvüfə gətirirsən. Bunun bir söz deyim. Bu Rockwell'in iti çıxır da. Təsəvvüfə gətirirsən. Rockwell'in iti elə belə danışırsınız, itin hesabına dolananlar var. Sahibi ya Rockwell'idir, ya Rothschild'idir, nə bilim. Ona it dedim ya, utanar ya adam. O kadar pul yiyəsində it demiyor. Qardaşımızdır. Buna toplan, belə də şirin isə toplan. Toplan yaxın, topluş. Topluş. Hazır akşam mənlə bir yerdə oxuyur. Bəlkə bir gün çağırıq verir. Dəvət eləyək. Çağıraq. Məncə də gələ. İnşallah dəvət eləyək. Belə hamımızın yəni. Çağır, bıraq arabızı. Hazır akşam. Nə deyib Hazır akşam? Onda görüşək verilişi var. Orada yəqin sualdan qıcıqlanıb, yoxsa nəyə görəsə deyib ki, yəni Fərdi Xuda Verdiyevə də aktyor deyirlər, onda mən kiməm? Yəni mən aktyorluğu bitirmişəm, yəni oxumuşam, onun məktəbini keçmişəm, onun yəni... Yox, pis mənada demir. Axırda bir sənə nə deyir orada, mən baxmışam ona. Deyir ki, çox adam səhv başa düşəcək, istedadlıdır. Amma... İstəyirdim. Amma mən incə sənəti bitirmişəm və aktyorluğu bitirmişəm və aktyor işləyirəm. Bəli. Yəni, aktor işləyirəm mən. Biri var həvəskar var peşə. Hə, o da istedadlıdır. O da deyir, amma deyir o şey aktor deyil. Bax, bir var zərgər. Oturur qızıl zərgər. Bir də var həmin qızıl satan. Ay sağ ol. Onların ikisində də zərgər deyirik biz bəzən. Bəli. O zərgər deyil. O səndən alır, bunu dəyərləndirir. Pokokini satır. Azad onu. Fərda kifayət qədər insanları güldürür, kifayət qədər kütləsi var. Şəxsən mənə baxanda kibirə. Yox, Fərda stand-up'da nömrə birdir. Yumarist. Mənə baxanda kibirə. Yumarist demək olar ona. Belə deyək də, yumaristdir, stand-upçıdır, özü gözəl bir işlər. Yəni, başqa adam deyəmərəm, Fərdaya baxanda adam gülür. Yəni, burada məsələ bir sənə nədən gedir? Azər onu demək istəyir ki, yəni biz indi Vüqar, mən, incə sənət oxumuşum da, incə sənətdə səhnə danışığı var, səhnə hərəkətləri var, səhnədə necə danışmaqla, nikti necə söyləməlisən, necə eləməlisən ki, onlar düzgün... Azər özü yaxşı deyir, dedi ki, onların adını oyuncu qoyundu, oyuncu da pis sözdür. Hə də yəni, onlar da istedadlıdırlar. O yanaşma da qəşəngdir. Oyuncu. O yanaşma da. O sadəcə olaraq rejissorlardan xahiş eləmək lazımdır ki,
belə aktyorlardan istifadə eləsinlər. Yani bilinmeyen tərəflərin, görünmeyen tərəflərin üzə çıxarsınlar. Mən şəxsi ümmana deyilən bir söz deyil. Ümumiyyətlə yani ki... Azər Axşam dostumuzdur. Fərdöz də səviyyəli adlandı. Hamısı da dostlarımızdır. Bilir onu mənada deyər. Bəli. Azər, inanmıram ki, Azərin kimi nəsə prinsipi var şəxsi qərəzdir. Yaxşıdır. Motosikletlə kişi gedəndə, Filippində, bitil ilan onu belə girib, belə tutub, sarılıb ona. Sarılıb ona ki, bunu boğsun. Onlar adətən boğu... Kiyarı şirin kişi olub, uzaqlayıb o. Niyyəti xoş olub. Ya da şəkər olub. Şirinliyi var da. Şəkər olub. Uzaqlayıb onu. İlan öpmək istəyib. Arası bəlkə gedmək istəyib. Sağ ollaşırmış bu ilə ki, sağ ol, gedirəm. Qardaşım sağ. Qardaşım sağ. Doğrudan axırı qorunu. Deməli, burada nədir? Deməli, kişi sarılıb ki, bunu boğsun. Bunu boğandan sonra udaca edir, rahat dər. Kişi də belə hoppam düşməsin, əl qol atmasın da. Bağ olsun. Kişi gözünə döndüyüm, başlayıb onu çişləməyə. İlanı çişləyib, ilan görüb ona qalqandı. Var gücündən, boğazından. Var, boğazından bunu dişləm eləyib, ilan buraxıb bunu. İlan bu sağlıb ilanı. Qaçır ilanın dalı. Bu sağlıb ilanı. İndi ilan gedir bu bunun da. İlan belə. İlan da kimdir? İlan da kimdir Rüfət? Axı ilan bir cürdə. İlan da böyle sürünə gedir bu. İlan ola. Kişi təsəvvə gətir, yarıcan, birtər özünü çatdırıb kəndə, xəstəxanıya, birtər özünü çatdırıb, belə şey yoxdur da, ilan gəlib. İlan gedib, belə xəstəxanıya. Mən bir daha... İlan rəyib asıldı. İlan belə sürünün üstünə, əlində telefon. İlanla sürün nəfəs alıyor. Məhzadır. Geyəsən ki, ilanla sürün nəfəs qoşublar. Kişi ona görə gəlib sən, mən memo. İlan belə uzanıb, Kişi gəlib ona dəyməkdir o. Ya, kişi sən ona görə gəlir. Şimdi kilanmam gəlir ona dəymə. Yox, cimsiz sən görürsə ki, ilan boğazın altını skotlanmıyor. Kişiyi görür rəngini. Yox, sən demə kişi gəlib ki, bəs ilan gələcək indi. Tapşırır. Kişiyə deyib ki, gün sağlıq xəstə qalan. Yox, kişi görür gözünü yumur böyle. Özünü ölmeye vurur. Kişi geçsin. Allah güldürsün sizi, Allah xeyre salasın. İnsan ne? Kişi dedi ki, ilan yok. Dilek yatıp, çıkandım ayrı böyle. Böyle ilan gözden sen... Getdi. Getdi yani. Ahırı böyle kurtarı. Ged gede sağalır. İndi ilan sağalır, kişi sağalır böyle mi? Ged gede sağalır. İnsan korkudan düz divarı çıxar. Ben de çıkmışım. Oyun bilin gösterdiler. İlan nedir? İnsan ayını boğaz. Canavar boğan kişi yok idi. Canavar hoppamızı göydə tutub canavar, qorxudan boğub canavar, öldürüb. Sonra olub pəhləvan. Doğrudan görəm, bu Azərbaycanda olur. Nə var? Nəsə burdan indi eski kilo oynayacaq. Yo, pəhləvan olur. Əzərlər qalmaq, kişi olub pəhləvan. Təsəvvə etsən. Zarfat eləmirəm, bax, olub pəhləvan. Necə? Artıq o əzərlər oyanıb bundan. Nə bilə, onu bilə, Allah saxlayan heç olmadı. O heç, amma qorxudan insan çox şey qaldı. Allah saxlayan heç olmadı. Bir başıma bir şeydi, bir de Nisami Rəmsi bir qafəsi o nədir? Yeah, maraqlı bir şeydi. Neydi? Yok, ah neçə illərdi yalan görmüşəm. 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 Əgər yaxşıdır söz deyəməyəcəksiz. Sizə ritim verim yubanmayacaksınız. Bir dənə söz deyəcəm, inanmayacaksınız. Balistada yatan ilan görmüşəm. Balistada yatan ilan görmüşəm. Ax necə illərdir yalan görmüşəm. Ən yaxşı olur sözüm mağama gələndə, həm də əqli kəmal avama gələndə, qorxu elə şeydir adama gələndə, İlanı əlləri ilə boğan görmüşəm. İlanı əlləri ilə boğan görmüşəm. Ax neçə illərdir yalan görmüşəm. Ax neçə illərdir yalan görmüşəm. Dostlarla danışmışam neçə dildə. Bir ildə olan hər bir dörd fəsildə. Bir ildən olan hər bir dörd fəsildə.
Tarkan milyon yarım alacak bu ilde. Ben bayağı Tarkan'ı Türkan görmüşem. Orada Tarkan'ı Türkan görmüşem. Az yaşından da Tarkan görmüşem. Ah nece illerdi yalan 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 görmüşem. Adam yalan danıştığını bilibdi. Yalan var ki hamı ona gülübdi. Dünyanın varlığı yuxuma giribdi. Amma yadıma gelmir açan görmüşem. Amma yadıma gelmir açan görmüşem. Ah nece illerdi yalan görmüşem. Ah nece illerdi yalan görmüşem. Həmişe yanan bir bacadan par çıxıb. Hop. Gizlin olan ortaya aşkar çıxıb. Dilenci evden 400 bin dolar çıxıb. Mən onu Bağdat'ta el açan görmüşem. Mən onu Bağdat'ta el açan görmüşem. Ona göre de dünyanın çatır sonu. Ona göre de dünyanın çatır sonu. Milyon nedir? Yuxuda görmüşem onu. Dilençinin de olarmış milyonu. 20 yanvarda kalan görmüşem. 20 yanvarda kalan görmüşem. Ah nece illerdi yalan görmüşem. Bu söz düzdü hamması korkudan da. Bakıp sene sifetini turşudan da. Bir dilenci güne 500 tutan da. Deyir ki pis gündü ziyan görmüşem. Deyir ki pis gündü ziyan görmüşem. Ah nece illerdi yalan görmüşem. O puldan 3-4 camadan görmüşem. Meyxananın bizde olubdu dadı. Yaxşı diyen adamın var savadı. Yaxşı diyen adamın var savadı. Niye gelir bu şeyler size gayri adı? Mən o qədər imkanlı siqan görmüşəm. Mən o qədər imkanlı siqan görmüşəm. Ah necə illərdi yalan görmüşəm. Ah mən sizləri səsləmirəm qardaşım. Pis adamı da pisləmirəm qardaşım. İlan bürcün istəmirəm qardaşım. Mən 46 il ox atan görmüşəm. Ah necə illərdi yalan görmüşəm. Mən bir reklama çıxaq ki göyçək olsun. Belə qafiyə də bir tək-tək olsun. Əcdaha ilmizdə mübarək olsun. Mən bu əcdahadan kalan görmüşəm. Əcdahanı od buraxan görmüşəm. Mən bu illərdi yalan görmüşəm. Görüm ki xoş günləriniz gəlsin daha. Hər günümüz o gündən olsun baha. Her günümüz dünenden olsun baha. İle bak kardeşim şıltak ecdaha. Yok bir fırlanan kerkedan görmüşem. Yok bir fırlanan kerkedan görmüşem. Ah nece illerdi yalan görmüşem. Yalan görmüşem. Dünen. Təzə xəbərimiz var. Buyur. Həbsxananı. Qardaşlar, itlər yox, qazlar qoruyacaq. Qaz itdən ayıqdır. Ona göre. Sağ ol bu kadar. Deməli necə? Braziliya həbsxanalarının birində gözətçi itlərin qazlarla əvəzlənməsi qərarı alınıb. Ronaldo işlədi. Ronaldo eləyir bunları. Ronaldo Braziliyalı döyür axı. O biri yekə düşdü. Hə, o birisi Ronaldo. Hə, mənim isə. O yaddan kökəli be o yey. Mən yaşlı be. Mən ki yaşlı. Oyun qucaqladı onu bir dənə ilan. Burada deyiblər, yeməmsən qaz ətindən bizə. Yox, Braziliya qəsdən. Braziliya qəsdən. Yekədiş. O necə elirlər deməli? Deməli, hə, qardaş. Rəhbərliyin sözlərinə görə qazlar məhbusların qaldıqları yerləri qorumağa davam edəcəklər. Davam edəcəklər deyəndə ki, yəqin ki, artıq ücə başlayıblar bu işlə məşğul olmağa. Qazlar itlərdən daha ayıqdılar və səs salırlar. Belə deyək də, siqnalizasiya kimi də səs salırlar və gözətçiləri tez oyadırlar. Çünki... Burada normaldan artıq səs salırlar da. Tustağa gecə ayaq yoluna getmək. Zəhir, mar. Biri başladı. Biri başladı. Nə dözün, nə qədər səhərə qədər dözün. Bu nə? Bunu qorumaqdır, saxlamırlar. Qazdan da axranlik olar. Təsəvvə gətirirsən. Buranın axranı qanına. Təsəvvə gətirirsən. İlin axırında hansı nəm kvartalı gəlirlə bu həbsxananı yoxlamağa bir dənə qaz yoxdur. Hanı bunlar? Hanı bunlar? Qabaq var. Hanı bunlar? Yiyiblər, fırladırlar, uçdu da geçiyor. Qabırlar uçdu da. Həbsxana keftədir. Qazı ucu artırmalar, qaz kebabı, belə də əldir.
Hə, bir xəbər də var. Fəday Laçın, gözəl müğənnimiz, öz müsahibəsi ilə, öz yəni, izləyicilərini güldürüb, onlara təbəssüm bəxş eləyib, belə deyək. Deyib ki, əslində mən xanım kimi deyil, gözəl xanımım. Mən də istəsəm, deyil, o, kosmetika çəkərəm, bəzənərəm, düzənərəm. Amma deyil, içimdə bir avtobus şoförü var ki, avtobus şoförü qoymur mən bəzənim, düzənim, araya çıxım. O avtobus şoförü imkan vermir ki, mən bəzənim, düzənim, bir gözəl xanım olub, bir çıxım otağa. Bu da onun bir həyatda bir həm yumur sevən qadın olmalı bilir. Həm də həqiqətən Fəday Laçın belə bir... Fəday ilə çikim bir qadındır da. Oradan avtobus şoförü. Dostumuzdur da, salamlayırıq mən. Dostumuzdur. Təsəvvübə gətsə Fədai avtobus sürür. Bir içindəki avtobus sürür. Mənə gözləyəcək, dana çəkinəm. Yəni, demək istəyir ki, o xarakterim ona imkan verir. O biraz başqa da da. Fədai gəldi bu Azərbaycanda yaşayır, yoxsa ələqəni var? Mən Azərbaycanda və Moskvada rastlaşdım, bilməm. Rusiyada, Rusiyada. Gəlir, yanla gəlir. Bunun işi aşağısı milyon deyil. Minlə, minə söz verir. 3 milyon rus var. Alimlərin tali kalkulyatoru adlandırılır. İntellekt algoritmi insanların nə vaxt öləcəyini dəqiq proqnozlaşdırır. Danimarka və ABŞ-da olan tədqiqatçılar tərəfindən həyata keçirilən layihənin təfərrüatları Natural Computer jurnalında. Qəşəng jurnal gəlir. Live to Wake adlanan model tədqiqatda iştirak edən Danimarka hökuməti tərəfindən Danimarkada 6 milyondan çox insan haqqında məlumatları, yaş, sağlamlıq, təhsil, iş, gəlir və digər həyat hadisələrini təhlil edib. Tədqiqatçılar hesabladı, bildirirlər ki, nəticədə süni intellekt dizaynı 2020-ci ilə qədər ölənlərin təxminən 75-78%-in ölüm tarixini düzgün proqnozlaşdıra bilib. Yəni deyir ki, işimiz var da. İşimiz var da. Bu, yəni, sağlamlıq nazarından hamısını bilir. Kim bulan başına? Yox, meyman demiş ki, bunu biz bilsək, heç o Allah'ın sen şey, her gün ölerik. Öyle şey olur. Bu ne de ölen gün mü bilmem. Diyor ve kalkülatör. Kalkülatör. Ben size bu saat gün. Falan var falan gün falan var. Geçtiniz. Ya da ki adı ne oldu? Ad gün dinle sen geç. Kaloğlu bir daha bunun ölen gününe bak. Bu hamısı haberlere düşmeye olan bir şey. Bak ha. Banklara sərf ediyor ya bu haber. Kredi verenler. Evet. Buradan et təsəvvür et. Sen gelmesen. Ara gelsen sen 3 kez söyleyeceksin. Sen izledin. Sen 2 kez o maşın vurdu. Sen 4 kez. Aldın da falan bilmem vurdu böyle. Aa sen 3 kez sonra yıkıldı bir maşın altı. Kim değil? Danimarka. Maşına kadar değil, sen bir sene maşın vurursun. Balansı bir sene de ola. Vurup hesaplıyor, iki gün çok çıkar. Sen iki gün dön. Arda sen. Bakır bana, bakır bana. Adı ne oldu? Yok. Sen ölmeliydin ki. Sen yerle hakikaten zekem sahibi olur. Dəqiq deyir, sen maskevi çıkacaksın. Fırın biri çok. Maskeviz. 30'dan evde bayrağı çıkmışsın ki maskeviz biraz. Bir yudum maskeviz geldi girdi evin için. Artır bazatmağı da bazarı sevişir. Deyecek bazen 3 gün ölmezse. Ne verirsin? Biraz şeyle giden uzağa başı mənim gücüm 2 günə satan. 5 gün eləyim o. O sen zaman işin var bir dakika alam o. Yok. Bir yudum adam tabum zengirlik. O yetti elədi. Artırdım. 2 gün nəsə başlayacaq, nəfəsini zəifləyəcək. Asla, üç gün nəsə. Yeni il ələfəsi olduğuna görə, Rusiyada 13 yaşlı bir blogger Milana Xametova özünə yeni il hədiyəsi alıb. O bayram ələfəsində 3 mərtəbəli malikanı əldə edib. Harada? Rusiyada. 13 yaşı var. Bloggerdir. Yeni il ələfəsində geri çikiləşən ən əziz arzu. Təbii ki, mən Şaxta babaya inanıram. Amma... Özümə daha çox inanıram, əla deyib. Özümə daha çox. Gənc milyonçu sosial şəbəkədə zərafat edib, qeyd edək ki, Milana'nın YouTube-da 6 milyondan çox abunəçisi var. Axırıncı Umka videosuna 110 milyondan çox baxış oldu. Gələ. 6 milyon 380 min abunəçisi var. Gələ. Yaxşıdır. Oldu. Yaxşıdır. Ədə 113 milyon. Bunu alasan, sən də bayaq uşaqlardan çəkir. Bunu alasan. Baba, mama var. Uşaq. Bunu alasan, bunu alasan. Gedirsən hələ it alırıq. İtə mehman itə öz itini alır ki, mən belə eləyəm. Yəni evdə artıq uşağı var. Məndə bir də maraqlı xəbər var. Rusiyalı model
Victoria Bonya deyir ki, mən Monaco şəhərində şəxsən Michael Jackson'ı Monaco şəhərində Michael Jackson'ı sağ görmüşəm. Görmüşəm Michael Jackson sağdır, mən o Monaco'da öz gözlərimlə görmüşəm deyir. Gözünə görəndə bu. Öz gözlərimlə deyir görmüşəm onu. Deyir hələ mən bir yana ya, mən anam onu 5 dəfə görüb sağ. Yalansa sən ana 100 yaşasın. Mənim necə görüb bunu mənim? Necə görüb? Bir dənə mənim. Deyir anam deyir 100 dəfə 5 dəfə görüb. Harda görüb? Necə görüb? Küçədə görüb, evdə görüb. Anasından soruşdu. Gör ki Michael Jackson sağdır, əl arabasındadır. Anası 5 dəfə görür, bəzi bir yerdə görür. 2-6 edir. Anası bir yerdə. Anası yəqin gəlib, nəsə belə yadına düşüb gedib, sonra yenə qayıdıb. Yox, elə də öyrək. Anası gəlib, görüb Michael Jackson-dur, qayıdıb. Bu o deyil, qayıdıb bir dənə də baxıb. Olabilirəm Michael Jackson fanatlarının zadına kimsə. 5-ci kərəm. Bəlkə Michael Jackson doğudan sağır. Deyib, bunu görüb, oturub əlara baxın, 50 səkir. Məhəmə, 4 dəfə arvadı görüb. Üzünlə gizlədim ki. Bir yem orada deyicek ki. Haa, de sağdır bu ya. 4 defa arvadı görüyorum. 5. gün yem kızını çağırıp ki, gel bura. Bir yere bak. Bir daha bakalım. Bu odur. Bu odur yoksa yok. Sen öldün. Sen öldün lan değilsen öldün. Bu odur yoksa yok. İnanmıyorum. 4 defa görür. Diyeyim ki, ben 4 düşmür. Bir defa da kaydan bakalım. Bak dengileşti. Zaman da zaman. Ben inanmıyorum da yani bu öldü mırk mırk. Hala mırmırın oğlum eli değil. Bunlar model değil. Bak deyil ki, görmüşüm. Dikkat ya. Dikkat bizim kimi adamlar şeye salmaz. Belə ki, ben oradan... Burası bilinir ki, görmüşsən, söhüş qoysun, cəllap et. Yox, adam söhüş qoysun. Meyxəbərə düşmək için, ben sənə dəqiq deyim. Meyxəbərə düşmək için belə danışır ki... Oyundan çıxırlar. Ki, biz bunu duraq önü 4 dəqiqə yeşək ki, bu qırmırma kişilər danışaq. Özel ne desin deyicek, hə? Söhüş qoysun, laf elə, and içi içəcək. Allah sen dəryayı rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Ruhu şad olsun. Bir günləri bir klubda görüşməliydik bu ina. Gəldi, gördü ki, klubda da Qalatasaray ilə Fənərbaxçı, yaxşı, Qalatasaray hansısa komanda ilə oynayıb, qırğın bir yana var, camanı çox diqqətlə baxır. Biz indi söhbət eləməliyik bu ilə, danışırıq, oradan, danışırıq, rəhmətli verəncəsində, birdən orada bir dənə qol səsi gəldi, hamı bir şey oldu, Qalatasaray deyəsən qol vurdu, o vaxt Avrokuboklarda oynayıdı, Manchester ilə oynayıdı, kimin incirlərdi. Şey durdu ayağa, söndən yaxı, hamı bir-birini quzu ağlayıb, zədə elindir, maraqlıdır da. Bir de mi? Ana bu da futbol bir. Ben, ana ben bu oyuna bakmışım. Galatasaray olacak. Canlı gelir. Bir de bakmışım buna. Galatasaray olacak. Anlaşı yok. Futbolda anlaşı yok. Bizlere lazımdı görüp götürmek. Sonra gelen nesle bunu götürmek. Yaxşı olar kışı kış kimi görmek. Kış da geldi. Qar olmadı. Ne oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Bu işlər aşkar olmadı, nə oldu? Bu işlər aşkar olmadı, nə oldu? Təbrik deyə şair ölkəlməsi ilə əcda sevindirsin öz gəlməsi ilə mən deyirəm məktəğal ləhzəsi ilə bu il əcdahar olmadı, nə oldu? Bu il əcdahar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Bir qulaq az gəlir mənim söhbətim, hamıya eynidir mənim diqqətim. Həmrəylikdə həmrəy olan millətim, fikrim mənim car olmadı, nə oldu? Fikrim əgər car olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Şair var ki, sarır hari harayı, Bir yoxdur şair məndən savayı Nə qədər gedim qardaş toya havayı Günə 100 dollar olmadı, nə oldu? Günə 100 dollar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Yaxşı xəbərlər var idi sona yaxın Verilişimiz efirə çıxır ona yaxın Milananın 6 milyona yaxın Dayo da populyar olmadı, nə oldu? Dayo da populyar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Qış da gəldi, qar olmadı, nə oldu? Gör küçədə itləri nə qədər Amma it var yiyəsinin nə dərdi Məsəl üçün it də var ki, milyonerdi Mənim itimə yar olmadı, nə oldu? Mənim itimə yar olmadı, nə oldu? Qışda gəldi, qar olmadı, nə oldu? Yeni ildə qar yağıb qara baxırsan, Yeni ildə qar yağıb qara baxırsan,
31'i havaya şar bırakırsan, koşa parmağı gözümün hoşun sokursan, senette tekrar olmadı, ne oldu? Senette tekrar olmadı, ne oldu? Spaceing gelmiş dikkatine de, biz konak ol space şirketine de, rehberliğine ve işçi heyetine de tebrikimiz var olmadı, ne oldu? Tebrikimiz var olmadı, ne oldu? Kışta geldi kar olmadı, ne oldu? Kışta geldi kar olmadı, ne oldu? Kışta geldi kar olmadı, ne oldu? Bunu demeye var şairin mümkün, biz ki yalandan seçirik düzgün. Yeni ildən başqa həmrəyli günü, hamı xəbərdar olmadı, nə oldu? Hamı xəbərdar olmadı, nə oldu? Qışda gəldi, qar olmadı, nə oldu? Qışda gəldi, qar olmadı, nə oldu? Qışda gəldi, qar olmadı. Ha, mehman laf, çox bərəncinə söz demə, məni bu qədər çox sevib əziz demə. Dekabr ayından qarzad gözləmə. İnşallah yanvar olmadı, nə oldu? İnşallah yanvar olmadı, nə oldu? Qışda gəldi, qar olmadı, nə oldu? Qışda şaxta babanı səsləyərlər. Uşaqlar hədiyyəsin istəyərlər. Uşaqlar hədiyyəsin istəyərlər. Kalkulyatorla da ölüm deyərlər. Allah adama yar olmadı, nə oldu? Allah adama yar olmadı, nə oldu? Adın Allah yar olmadı, nə oldu? Nə oldu? Nə oldu sana, nə oldu? Bəli, sonuna çatdı. Hamımızın istəyərdim bir-bir təbriklərimizi deyək. Deyək. Xalqımıza Allahdan can sağlığı arzu edirik, ruzu, bərəkət. İnşallah 2024-cü ilimiz hamımıza düşərli olsun. Amin. Bizim kollektivimizin Allah canı sağ eləsin. Meyxəbərə gözəl qonaqlarla, gözəl verilişlərlə sizin qabağınıza çıxaq. Space-i daha da başqa verilişlərlə gözəlləşdirək. Gələn ildən inşallah bu stolumuzu da eləyək kreslo. Biraz da daha genişlendi. Abşeron Ticaret Merkezi versin de bize. Vereceği. Sponsorlar bol olsun. Bəli. Mən de öz növbəmdə hamı bayramı təbrik edirəm. Allah daha gözəl günlər qismət eləsin. Mən de bir dənə arzum var, onu deyirəm. Keçəni əldə eləyə bilmədiyimiz uğurları buyur əldə eləyə bilmədiyimiz. İnşallah, amin. Və mən bir də bütün telekanallarımıza, televiziya layihələrimizə uğurlar arzu edirəm. Nəinki Space, Doğma Space-imizdə, hansı ki bugün buradan çıxış edirik, başqa kanallarda da, bütün kanallara belə deyirəm ki, Azərbaycanın artıq özünə, adına məxsus öz layihələrimizi, öz filmlərimizi görək, öz tamaşalarımızı görək. Bəli. Və tamaşaçılarımızı sevindirək. Meyxəbərə də baxın, bayramımız mübarək olsun. Mən sonunda bir kəlmə demək istəyirəm. Space-i təbrik edirəm, Space-in rəhbərliyinə çox sağ ol deyirəm. Sağ olunsun ki, bizi böləncində şərait yaratdılar, Meyxəbəri. Efirə çıxartdıq, ərsəyə gətirdik. Təşəkkürlər. Bayramınız mübarək olsun. Gələn görüşərik. İnşallah. Meyxəbərə Abşeron Ticaret Mərkəzinin xüsusi sponsorluğu ilə baxdınız.